Jest dilində danışan uşaqlarda ünsiyyət qurma bacarığının və lüğət ehtiyatlarının artırılması üzrə təşəbbüslər layihəsi yekunlaşıb. Səssiz Dünya, işarət dilində danışan əlillərə və idmançılara dəstək ictimai birliyi, jest dilində danışan uşaqlarda ünsiyyət qurma bacarığının və lüğət ehtiyatlarının artırılması üzrə təşəbbüslər adlı layihəsinin icrası yekunlaşıb. Tədbir zamanı iştirakçılar jest dilinin nəzəriyyəsi, daktil əlifba və jest dili lüğəti haqqında məlumatlandırılıb və iştirakçılara bu dildə bir neçə sosial çarx təqdim olunub, suallar cavablandırılıb. Səssiz Dünya İctimai Birliyi bu QHT-lərə Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə layihə icra etdi ki, bu layihənin icrasında əsas məqsəd cəmiyyətin diqqətini işitmə qabiliyyəti pozulmasından əziyyət çəkən insanlara yönəltməkdən ibarət idi ki, hansı ki bu problemdən əziyyət çəkən insanları cəmiyyətə inteqrasiyasına dəstək verdik. Bu kimi uşaqlar var ki, psixoloji dəstək almaq məcburiyyətində qaldıqda onlara psixoloji xidmət göstərilməsində psixoloqlar çətinlik çəkirlər, çünki jest dilini bilmədiklərinə görə bizim də məhz bu təlimləri keçirilməsində daha çox psixoloqlar, müəllimlər, müxtəlif peşə sahələrindən olan insanlar iştirak etmişdi ki, eşitmə problemli insanlar surdo tərcüməçi vasitəsilə paralel şəkildə bu eşitmə problemli insanlara dəstək olsunlar, həm də bu təlimlər əsasında özləri də qismən də olsa jest dilini mənimsəsinlər ki, fərdi şəkildə, sərbəst psixoloq sərbəst şəkildə surdo tərcüməçi xidməti olmadan belə eşitmə qabiliyyəti pozulmuş insanlara psixoloji dəstək göstərə bilsinlər. Eşitmə və nitq qabiliyyəti pozulmuş uşaqlara dəstək olmaq istəyən digər peşə sahələrindən olan insanlar varsa, təşkilat olaraq bu sahədə biz hər cürə dəstək göstərməyə hazırıq. Yəni bizim jest dili təlimlərimiz olur ki, bu təlimlərimizdə bir çox peşə sahibləri iştirak edirlər. Məsələn, eşitmə qabiliyyəti pozulmuş uşaqlarla bağlı bağça müəllimləri ilə bizim belə təlimlərimiz oldu. Tibbi reabilitasiya ekspertiza mərkəzinin həkimləri ilə bizim təlimlərimiz oldu ki, bura eşitmə qabiliyyəti pozulmuş insanlar qulaq eşitmə aparatı ilə bağlı müraciət edirdilər ki, burada həkimlə pasient arasında ünsiyyət çətinliyi yaranırdı ki, bu ünsiyyət çətinliyin aradan qaldırılmasında bizim bu jest dili təlimlərimizin faydası olmuşdu. Qeyd edək ki, layihənin donoru qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyidir.